şey, gülü, çiçəyi, hər şeyi çox sevirdi. Muxtar həyətdə güllər açan kimi, mən yuxudan qalxmamış bu güllərdən özü öz əli ilə dərib bütün evləri güllə bəzəyirdi. Bir ili demək olar ki, biz çox çətin keçirdik yoldaşım da, mən də. Hər dəfə telefon zəngi gələndə inanırsınız, qorxudan ayaqlarım əsirdi. Bilirdim ki, məsəl üçün, cəbhədə vəziyyət yaxşı deyil. Həmişə şəhidlərimiz olub bu 30 il ərzində. Bir ana kimi çox həyəcanlanırdım, çox qorxurdum. Muxtar da o vaxt posta xidmət eləyib. Hansı post ki, o ermənilərlə üzbəyiz idi. Şəhid qanını yerə qoymadı. İnşallah, inşallah. Onun yoxluğu bir ana kimi çox, həddindən artıq mənə çox təsir eləyir, çox. Amma bizə deməli onu bilirəm ki, mənim oğlum vətən uğrunda, torpaq uğrunda gedib. Adi, məsəl üçün, başqa bir sıra adamlar kimi həyatını dəyişmir. Bu uşaq vətən uğrunda şəhid olub. Şəhid olmaq da ən böyük şərəf və qürurdur. Bir o mənə təsəllidir, deyirəm, oğlum şəhid olubdur. Başqa bir şey üstündə rəhmətə getməyəm. Onun həyatı da elə bu güllər kimi tez açıb, tez də soldu. Almaz ana o güllərə indi daha səylə xüsusi qulluq edir. Çünki Muxtarın görüşünə tələsir.